Bu mövzumuz dünyanın emal sənayesidir. Dünyanın emal sənayesi ikinci sektora aid olub, yəni xam malın hazır məhsula çevrilməsi prosesi burada baş verir. Birinci sektorumuz təbii ki, hasilat sənayesidir. İndi isə bunu bu cədvəldən daha da aydın şəkildə biz görəcəyik. Demək, iqtisadiyyatda belə deyək də, bu bölgülər əsasən uzun müddət 100 min il əvvəl ərazisində, illər ərzində formalaşmışdı və daha da təkmilləşmişdi. Hazırda ümumiyyətlə 4 sektor var. Birinci sektor, ikinci, üçüncü və dördüncü sektorlar var. Birinci sektorlarda ümumiyyətlə faydalı qazıntıların, ondan sonra meşə tədarükünün hasilatıdır. Yəni necə? Yəni yerin altından tutaq ki, faydalı qazıntıların çıxarılıb satılması, belə deyək, hasilatdır. Çıxarılması hasilatdır, kənd təsərrüfatıdır, meşə tədarüküdür. Bunlar birinci sektora aid olan sahələrdir. İkinci sektor emal edici sənaye sahələridir. Burada əsasən deməli energetika, maşın qayırma, yəni xam maldan hazır məhsul istehsal edən, enerji istehsal edən müxtəlif belə deyək vasitələr və yaxud da ki, müxtəlif hazır məhsullar istehsal edən sahədir, sənaye sahəsidir ikinci sektor. Üçüncü sektora fikir versək, xidmət sahələridir. Bunlar əsasən məsələn ticarətdə, nəqliyyatda, turizmdə, rabitədə, təhsildə, əyləncədə, səhiyyədə, ondan sonra incəsənətdə, bank xidmətlərində, yəni xidmət sahələri əsasən üçüncü sektora aid olan sahə quruluşudur. Dördüncü sektorda isə informasiya, mətbuat, müasir dövrün ən aktual belə deyək sahələrindən və sürətlə inkişaf edən sahələrindən biridir. İndi isə gəlin biz ikinci sektor olan emaledici sənayenin tərkibinə nəzər salaq. Deməli, emaledici sənayenin tərkibində olan belə deyək də energetika, maşın qayırma, metallurgiya, kimya, meşə, yüngül və yeyinti sənayələrindən ibarətdir. İlk olaraq energetika ilə bağlı belə deyək də sahəyə nəzər salaq. Energetika ümumiyyətlə iki yerə bölünür. Energetika sahəsi. Energetika yəni hər hansı bir yanacağın hasilatını və yaxud da elektrik enerjisinin əldə edilməsi, onu istehlakçıya çatdırılması və digər belə deyək də enerji əsas digər sahələrin əsas belə deyək də sütunudur. Enerji olmasa həmin ərazinin və yaxud da hər hansı bir sahənin inkişafı olmaz təbii ki. Ona görə də energetika iki sahəyə bölünür. Bir yanacaq energetika, bir də elektroenergetika. Yəni məsələn yanacaq energetikada yanacaq faydalı qazıntıların çıxarılması, hasilatı, emalı məsələləri bu sahəyə aiddir. Məsələn neft və təbii qazın çıxarılması, hasilatı, emalı, daş kömür, qonur kömürün, yanar şist və torfun, yəni enerji verən faydalı qazıntıların hasilatı və emalı prosesi birinci belə deyək, növ yanacaq energetikasına aiddir. Bir də elektroenergetika var. Burada isə artıq elektrik istehsalı üçün və istehlakçıya çatdırılması üçün istifadə olunan nədir? Bir elektrik enerjisinin, yəni energetikanın bir elektroenergetika sahəsidir. Məsələn, bunlara istilik elektrik stansiyaları, CS-lər, AES-lər, HES-lər, QS-lər, yəni GS-lər, ona KS-lər, GOS-lər var. Məsələn, istilik elektrik, su elektrik, atom elektrik, helio ES-lər, sonra nə bilim külək elektrik stansiyaları, elektrik stansiyalar və s. demək olar. İndi gəlin görək bu elektrik stansiyalarının hansı xüsusiyyəti var, amillər var yerləşdirilməsində və hansı ölkələrdə tikilə bilər. Məsələn, istilik elektrik stansiyaları yanacağın olması, yəni bu ölkələr elə olmalıdır ki, bu ölkələrdə yanacaq olsun, yəni neft ehtiyatı, təbii qaz, yəni yanar faydalı qazıntılardan olsun ki, bu istilikdən, yəni istilik və elektrik ala bilsin təbii ki. Enerjiyə tələbat olan belə deyək sahədir. Yəni yanacağın olması, enerjiyə tələbatın olması istilik elektrik stansiyasının əsas yerləşmə amilləridir. Məsələn, hansı ölkələrə misal göstərə bilərik? ABŞ, Rusiya, Böyük Britaniya, Polşa, Çin və Ukrayna və s. bura daxildir. Yəni yanacağın olması, enerjinin, tələbatın olması həmin bu dövlətlərdə istilik elektrik stansiyalarının üstünlük təşkil etdiyini qeyd etmək olar və yaxud da yerləşməsini qeyd etmək olar. Çayların olması CS-lərdə, su elektrik stansiyalarda, xüsusilə də dağ çaylarının olması. Yəni dağlıq ölkələrdə dağ çaylarının, dağlıq ərazilərdə dağ çaylarının olması və dağ çaylarının sürətli şəkildə düşməsi nəticəsində həmin ərazilərdə su elektrik stansiyalarının tikilməsi əlverişlidir ki,
həmin o elektrik enerjisi yarana bilsin. İndi burada fikir verin, hansı ölkələrdə bunlar mümkündür? Məsələn, Norveç, Braziliya, Kanada, Rusiya, Çin kimi ölkələrdə su elektrik stansiyalarını biz qeyd edə bilərik. Bunun da əsas səbəbi, yerləşmə amili nədir? Çayların olması, xüsusilə də dağ çaylarının olması. Sonra atom elektrik stansiyası, AES-lər deyirlər. Yanacaq və yaxud da çayların olmaması, yəni hər ikisinin, bu qeyd etdiyimiz ikisinin də olmaması, yəni elə bir ölkədir ki, burada nə yanacaq var, nə də ki çayların, dağ çaylarının yoxdur ki, burada məsələn CSI qurasan və enerjiya təbii ki tələbat olur. Nəticədə nə edirlər? Belə deyək, atom elektrik enerjisindən artıq istifadə etməyə başlayırlar. Ondan istifadə edən ölkələr hansılardır? Təbii ki Fransadır, Yaponiyadır, Almaniya, Cənubi Koreya, Belçika və İsveç. Yəni bu ölkələrdə yəni nə yanacaq var, nə də ki dağ çayları var ki, əhəmiyyətli belə çay var ki, bundan enerji alıb istifadə edə bilsinlər. Nəticədə atom elektrik stansiyası tikilməsinə səbəb olur. Deməli, hara oldu? Fransa, Yaponiya, Almaniya, Cənubi Koreya, sonra Belçika, bir də İsveç və s. bura daxildir. Sonra alternativ enerji stansiyaları. Burada isə tükənməyən ehtiyatlı təbii ki və yeni texnologiyaların tətbiqi ilə aparılır. Məsələn, burada Avstraliya, ABŞ, yəni inkişaf etmiş ölkələrdə daha çoxdur da bu. Böyük Britaniya, Fransa, Yaponiya kimi ölkələr alternativ stansiyalardan da istifadə edə bilirlər. Burada da xəritədə verilib İES-lərin üstün olduğu, məsələn, Meksikadır, Niderlanddır, Polşadır, Rumıniyadır, Çindir, Cardır. Sonra burada CS-lərin Kanadadır, Kolumbiyadır, Braziliyadır, Norveçdir, Efiopiyadır. Sonra fikir verin, atom elektrik stansiyası Fransa, Belçika, Cənubi Koreya burada xəritədə qeyd olunub. Sonra qabarma elektrik stansiyaları var ki, bu qabarma ən çox məsələn Kanadada, Fandi körfəzində, Maine körfəzində, sonra La-Manş boğazında, Ağdənizdə bunlar daha çox, yəni Kanada, Rusiya, İngiltərə və Fransada daxildir. Geotermal elektrik stansiyaları ABŞ, yəni seysmik cəhddən, ondan sonra belə deyək də vulkanların olduğu ərazilərdə bu geotermal elektrik stansiyaları daha çoxdur. ABŞ-dır, Meksikadır, İslandiyadır, Rusiyadır, Yaponiyadır, İndoneziyadır, Yeni Zelandiyadır. Bax, bunlar bura daxildir. Deməli, İES-lə bir dənə bunu təkrar edək. İES-lərin olması nəyə səbəb olur? Yerləşməsi, yanacağın olmasına və enerjinin tələbatına. CS-lərdə çayların, dağ çaylarının olması əsasdır. AES-lərdə nə yanacaq var, nə çay, dağ çayları var. Ona görə AES-lər formalaşır. Bir də tükənməyən ehtiyatlar təbii ki qeyd olunur. İndi burada bütün yanacaq növlərində demək istilik vermə qabiliyyəti təbii ki eyni deyil. Yəni müxtəlif yanacaq növləri var. Onların şərti yanacaq növü kimi 7000 kcal qəbul ediblər. Bu daş kömürdür. 1 kiloqram daş kömürü 7000 kcal kimi şərti yanacaq qeyd ediblər və onları belə deyək qruplaşdırıblar. Ən aşağı yanacaq növündən, yəni yanar maddədən ən aşağı istilik vermə qabiliyyəti 0,3 əmsalla yanar şistdir. Onun da 7000-ə vuranda edir 2100 belə deyək kilokalori. Sonra quru odun, deməli yanar şist, quru odun 0,4 2800, onu da 7000-ə vurduq. Sonra torf 0,5 3500-ə vurduq. Daş kömür 1-ə vurduq. Yəni bilirik bu yalnız bir elə demək olar ki 1-dir bunun əmsalı. Sonra qaz 1,4 eləyir 9800 kilokalori, 1,5 eləyir 10500 kilokalori aiddir. Yəni bunlar hamısı şərti yanacaq növlərini istilik, yəni yanacaq növlərinin ümumiyyətlə yanar maddələrin istilik vermə əmsalıdır ki, bunları da biz bilməliyik. Deməli yanar şist ən aşağı idi 0,3, quru odun 0,4, torf 0,5, daş kömür 1, qaz 1,4, neft isə 1,5. Bunlar yəni sizin yanacaq energetika məsələlərində sizə belə deyək də kömək olacaq bir vasitələrdir. Sonra növbəti belə deyək də sahə maşın qayırma sənayesidir. Maşın qayırma ümumiyyətlə maşınların, cihazların, müxtəlif növ belə deyək də mexanizmlərin hazırlanmasında iştirak edən bir belə deyək də sənaye sahəsidir. Bu ümumiyyətlə maşın qayırma istehsalı bir neçə mərhələdən var. Məsələn, tökmədir, presləmədir, mexaniki emaldır və yığma mərhələdir. Yəni bu mərhələləri keçərək maşın qayırma prosesi bu mərhələlərdən keçir. Ümumiyyətlə maşın qayırmada ümumiyyətlə bütün böyük inkişaf etmiş ölkələrin maşın qayırmada payı onun inkişaf səviyyəsini bildirir. Bunu da yadınızda saxlayın. Maşın qayırmanın ağır,
ümumi və dəqiq belə deyək növləri var. Ağır maşınqayırma ümumiyyətlə energetika maşınqayırması, dağ mədən, yəni daha böyük həcmdə olan cihazların, ondan sonra avadanlıqların belə deyək istehsal edən sahəsi ağır maşınqayırmadır. Yol tikinti sənaye, avadanlıqların istifadəsi, dağ mədən belə deyək sənayesinin istifadəsi. Bax bunların hamısı qeyd etdiyimiz bu məsələlər hamısı nəyə aiddir? Ağır maşınqayırma sahələrinə aiddir. Sonra ümumi maşınqayırma ümumiyyətlə nəqliyyat maşınqayırması ilə birinci ona daxildir. Məsələn, avtomobillərdir, qatardır, təyyarədir. Bir də kənd təsərrüfatı maşınqayırması, dəzgah qayırma, yəni orta səviyyədə və ümumi şəkildə belə deyək, istifadə olunan belə deyək də qurğular, alətlər, maşınlar əsasən ümumi maşınqayırmaya aiddir. Bir də dəqiq maşınqayırma var. Dəqiq maşınqayırma əsasən yəni dəqiq hesablamalar, dəqiq cihazlar, dəqiq hesablanan cihazlar, robotlar, müxtəlif elmi hesablama belə deyək də cihazları, sonra elektrotexnikalar, cihaz qayırma, robot qayırma, bax bunlar dəqiq maşınqayırmanın əsas növləridir. Ümumiyyətlə maşınqayırma sənayesində çalışanların sayı demək olar ki, dünya səviyyəsi üzərində daha çoxdur. Yəni 100 milyon nəfərdən çoxdur. Və hətta məhsul dəyərinə görə də birinci yerdədir dünya üzərində. Bu sahənin mərkəzi həmişə məsələn bax burada Şimali Avropanın yüksək belə deyək də Şimali Amerikanın yüksək inkişaf edilmiş ABŞ ölkəsi, ABŞ, sonra Qərbi Avropanın Almaniya, Şərqi Asiyada isə Yaponiya kimi ölkələr olmuşdur həmişə. Yəni bunlar lideri olmuşdur ümumiyyətlə maşınqayırmada, yəni avtomobil istehsalında. Şimali Amerikada ABŞ, Qərbi Avropada Almaniya və Şərqi Asiyada isə Yaponiya daha çox idi. Və bu yüksək texnologiyalar burada əsasən cəmlənmişdir. Lakin son vaxtlarda məsələn Çin kimi, Hindistan, Braziliya, Meksika, Argentina kimi yeni sənayeləşmiş ölkələr var ki, bunlar da avtomobil istehsalına görə neynir? Fərqlənir. Məsələn, Yaponiyada Toyota, Nissan, Honda, Mitsubishi, bax bu kimi maşın markaları var. Bizim çoxumuzun bəlkə də istifadə elədiyimiz, atamızın, nə bilim, qardaşımızın istifadə elədiyi, belə deyək, maşın markalarından ola bilər. Sonra Almaniyada BMW, Mercedes, Volkswagen maşınları var ki, istehsal olunur. ABŞ-da Forddur. Sonra Fransada Renault, Peugeot, bir də ki, Citroen maşınlarıdır. Bundan sonra təyyarə istehsalına görə ABŞ təbii ki, liderdir. Boeing təyyarələri, Airbus təyyarələri, Aerodus təyyarələri burdadır. İsveçdə Saabdır. Rusiyada Andır, İldir, Mariyadır. Sonra mobil telefonların istehsalına görə Cənubi Koreyada Samsungdur, hamımızın işlətdiyi telefonlardan biridir. ABŞ-dır, ABŞ-da iPhone-dur. Finlandiyada Nokia'dır, bir zamanların şahı olub Nokia. Kompüter və proqramlı məhsullarına görə də məsələn belə ABŞ-dır, belə deyək də Apple, Dell, nə bilim Microsoft kimi belə deyək, HP kimi belə deyək kompüterlər istehsalına görə fərqlənir. Cənubi Koreyada Samsung, Yaponiyada isə Toshiba, Sony kimi belə deyək markalarında biz burada adlarını çəkdik. Yəni bunlar adlarını çəkmək məqsədimiz, yəni bunları da bilmək müəyyən qədər lazımdır ki, yəni bunlar əsasən dünya üzrə ən məşhur markalardır ki, bunlar hansı ölkəyə aiddir, bunu da burada qeyd etdik. Sonra növbəti sənaye sahəmiz metallurgiya sənayesidir. Metal ilə bağlı olan bir sənayedir. Metallurgiyanın özü iki yerə bölünür. Qara və əlvan metallurgiya. Qara metallurgiyanın xam malı məsələn dəmir filizi, daş kömür, manqan, xrom və bentonit gil ola bilər. İşarələrini də burada görürsüz. Qara metallurgiya ümumiyyətlə 1970-ci illərdə sürətlə inkişaf etməyə başladı. Elmi texniki inqilabdan sonra metalın tələbatı azaldı. Bunun belə deyək də biraz bu tələbatın azalması bunun belə də inkişafın sürətlərini azaltmışdı. İndi hazırda polad əritmə mərkəzləri inkişaf etmiş ölkələrdən inkişaf etməkdə olan ölkələrə, xüsusilə də Çinə keçmişdi. Yəni polad əritmə üçün xüsusi enerji lazımdır. Bunu da belə deyək də inkişaf etmiş ölkələrdə CS-lər və yaxud da digər ucuz enerji ilə bunu edirdilər. Ancaq son dövrlərdə Çinə bu inkişaf etmiş ölkələrdə bunu Çinə daşıdılar. Həm də ki, ətraf mühiti çirkləndirdiyi üçün belə deyək Çinə daşıdılar. Bunu da ekoloji təcavüz siyasəti adlanır ki, yəni bu çirkli sahələrin Çinə aparılması və orada açılması nəticəsində ölkəyə ekoloji təcavüz siyasəti yetirirlər. Yəni inkişaf etmiş ölkələr çirkli sənaye sahələrini inkişaf etməkdə olan ölkələrin ərazisinə köçürdürlər. Burada məsələn fikir versəz,
Elə bizim dəmir filizi ilə fərqlənən ölkələrimiz var. Dəmir filizi ehtiyatları Kanada, ABŞ, Braziliya, CAR, Avstraliya, Hindistan, Çin, Rusiya, Qazaxıstan kimi ölkələrin adını çəkə bilərik. Daş kömür ehtiyatına görə məsələn Rusiya, Çin, Avstraliya, Hindistan, CAR, ABŞ, Kolumbiya, Ukrayna, Polşa, sonra bax bu ölkələr bura daxildir. Sonra biz burada ümumiyyətlə qara metallurgiyada istehsal mərhələlərini biz göstərə bilərik burada. Məsələn, birinci hasil olunur, saflaşdırılır, yəni dəmir torpaqdan təmizlənir, konsentrat halına salınır, çuğun formaya gətirilir, poladdan da boru prokat, polad lövhə, rels və armatur kimi belə deyək vasitələr hazırlanır. Ümumiyyətlə dəmir filiz hasilatı və ixal edən regionların belə deyək və polad istehsal edən regionların fərqini fikir verin. Məsələn, polad əridilməsi daha çox Çində, dəmir filizin əridilməsi Çində, bununla yanaşı Rusiyada, Braziliyada, Avstriyada, ABŞ-da, Kanada kimi ölkələrdə və bir sıra Avropa ölkələrindədir və bunların daha çox daşınma istiqaməti də elə qeyd etdiyimiz kimi Yaponiya, Avropa ölkələri, bir də ABŞ-dır ki, bu ərazilər daha çox fərqlənir. Əlvan metallurgiya. Əlvan metallurgiya bir çox növləri var. Məsələn, bunlardan yüngül əlvan, alüminium, maqnezium, titan, ağır mis, sink, qurğuşun, qala, nikel, çətin əriyən wolfram, molibden, nadir əriyən uran, germanium, belə deyək, torium, bahalı əlvan, qızıl, gümüş, platindir ki, bunlardır. Alüminium xammalı 3 dənə xammal var. Boksit, nefelin, bir də alunitdir. Bu da şərt işarəsidir. Alüminium istehsalının mərhələsi necə olur? Birinci hasil olunur, yenə saflaşdırılır, konsentrat halına alınır, alüminium oksid alınır, saf alüminium oksiddən də çevrilərək saf alüminium alınır. Ümumiyyətlə alüminiumun saflaşdırılması metal belə deyək, külçələrin hazırlanması məsələlərini həyata keçirir. Yəni burada əridilməsinə qədər saflaşdırılması inkişaf etmiş ölkələrdə olur. Ancaq belə deyək də, əlvan metalın əridilmə prosesi çoxlu elektrik enerji belə deyək tələb edir. Yəni saflaşdırılır bu filizlər və sonra o saflaşdırılan filizlər müxtəlif kütlələr vasitəsilə daha çox elektrik olan ərazilərə, yəni ucuz elektrik enerji mənbələrinə yaxın yerləşdirilir və ora aparılır ki, orada da əlvan metallar əridilsin. Çünki əlvan metalların əridilməsi çoxlu enerji tələb edir və bu da daha çox inkişaf etmiş ölkələrdə bu əlvan metalların, alüminiumun məsələn boksit istehsalının əridilməsinin daha çox inkişaf etmiş ölkələrdə, ancaq alüminium xammalının isə daha çox inkişaf etməkdə olan ölkələrdə olduğunu biz görürük. Və məsələn, belə deyək də, alüminium xammalı alüminium, nefelin və boksidə aiddir. Bunu bayaq qeyd etdik və bu regionlarda inkişaf etmiş ölkələrdə emal rayonları əsasən inkişaf etmiş ölkələrdir. Hasilat rayonu isə müxtəlif regionlardadır. Məsələn, belə deyək də, bu məsələn boksidin tərkibində metal çoxdur və istehsalı enerji tutumludur. Ona görə alüminium əsas xammalların verir Yamayka, Avstriya, Surinam, Qvineya kimi ölkələr fərqlənir. Ancaq alüminium istehsalına görə Norveç, fikir verin, Yaponiya və Kanadadır. Bu da alternativ enerji mənbələrindən, ucuz enerji mənbələrindən istifadə edən ölkələrdir. Yəni buna diqqət edək. Ona görə burada da ABŞ-da da hətta əlvan metalların sənayesi, su, elektrik enerjisi, yəni ucuz enerji tələb olunduğundan qərb ştatlarda yerləşdirilir. Alüminium ümumiyyətlə digər əlvan metallar Latın Amerikasında, Asiya və Afrikada da emal edilir. Alüminiumun belə deyək də əridilməsi istisna olmaqla bunlar belə deyək aparılır. Sonra məsələn fikir verin burada ağır metallar var. Ağır metalların əridilməsində tələb olunan yanacağa baxın. Yüngül metalların tələb olunmasında, belə deyək, yanmasında tələb olunan belə deyək də enerjiyə baxın. İndi fikir verin burada əlvan metallardan məsələn qalay xammal mənbələrinə meyl edir. Yəni enerjiyə elə də tələbatı yoxdur. Misdir, yenə xammal, sinkdir, xammal, qurğuşundur, xammal, titan, maqnezium və alüminium enerji mənbələrinə meyl edir. Çünki bunlar çətin əriyir, ağır əriyir, gec əriyir. Ona görə enerji tələb eləyir, başa düşdünüz? Alüminium, maqnezium və titan. Bax bu 3 əlvan metal enerji mənbələrinə meyl edən metallardır. Yadınızda saxlayın. Alüminium, maqnezium, bir də titan. Sonra kimya sənayesi, növbəti sənaye sahəmiz. Ümumiyyətlə 70-ci illərdə, 20-ci əsrin 70-ci illərində dünya bazarında neftin qiymətinin kəskin şəkildə artdı və kimya sənayesində artıq belə deyək, neftin alternativ olaraq kimya sənayesi inkişafı oldu, yəni inkişafa səbəb oldu.
daha çox bu kimya sənayesində olan məhsullar daha ucuz başa gəldiyi üçün, yəni süni belə deyək də xammalların, ondan sonra istənilən bir xammaldan başqa bir belə deyək də bir hər hansı bir metal, hər hansı bir belə deyək də maddədən başqa bir maddə yaratma xüsusiyyəti var ki, bu belə deyək də onu önə atdı və kimya sənayesi inkişaf elədi. Və əsasən də kimya sənayesi mərkəzi neft və qaz zəngin olan region ölkələrə də keçdi hətta. Xüsusilə də polimer və üzvü sintez məhsulları neft kimya ölkələri, İran körfəzi ölkələri, Şimali Afrika, Meksika, Venesuela, həmçinin Çin, Hindistanda da elm tutumlu kimya məhsulları isə ABŞ. Fikir verin, yəni əsasən üzvü sintez və polimerlər xammaldan nəsə düzəldib, belə deyək də istifadə edən ölkələr, inkişaf etməkdə olan ölkələrdir. Məsələn, Şimali Afrikada, Meksikada, İran ölkələrdə, Venezuelada, Çin, Hindistandır. Elm tutumlu, yəni ondan daha çox elmi məqsədlərlə, daha da belə deyək də təkmilləşdirilmiş formada istifadə edən inkişaf etmiş ölkələrdir. Yaponiya, Qərbi Avropada, bir də ABŞ-dır. Bəs kimya sənayesinin başqa sahələrdən fərqləndirən xüsusiyyət nədir? Gəlin buna baxaq. Birincisi, təbii məhsullara nisbətən ucuz başa gəlir. Yəni süni məhsullar dəridir, ondan sonra rezindir, sintetikdir, süni lifdir, plastik tüklərdir və s. Bunlar yəni çox ucuz başa gəlir də bu. Digər vasitələrdən çox ucuz başa gəlir. Müxtəlif sahələrdən kombinləşmə, yəni yeni sahələrlə, məsələn, bu kimya sənayesi hər bir sahə ilə əlaqəyə girə bilir, kombinləşə bilir, uyğunlaşa bilir. Onlarla birləşib yeni bir belə deyək də sahə yarada bilir. Məsələn, neft kimya, meşə kimya, şist kimya, nə bilim, digər sahələr var ki, bunları əmələ gətirə bilir. Bunun da ən çox yayılmasında xüsusiyyətlərdən biri budur. Bir də geniş və tükənməyən xammal bazası var. Yəni kimya sənayesinin istifadə elədiyi həm neftdən, həm mədən kimyadan, həm yoldu sudan, həm duzdan, əlvan metaldan, meşə sənayesi, yəni bütün sahələrdən xammal ala bilir də, təsəvvür edin. Ona görə bu kimya sənayesi daha yüksək inkişaf edib. Kimya sənayesinin aşağıdakı növləri var. Mədən kimyası, duz, kükürt, fosforit, apatit hasilatı var. Əsas kimya, turşu, duz, qələvi, mineral gübrələr, üzvü sintez kimyası, plastik kütlər, spirt, polimer, süni sintetik materiallar, kimyəvi lif, məişət kimyası, əzaçılıq, məişət kimyası, ətriyyat kimi belə deyək, kimya sənayesinin növlərinə aiddir. Sonra meşə sənayesi. Meşə sənayesi ümumiyyətlə 3 əsas istiqamətdə inkişaf edib. Birincisi oduncaq tədarükü. Yəni bu sahə əsasən ağacları qırıb emal mərkəzlərinə göndərilməsi işinə baxır. Bu sahə oduncağı tədarük edir. Yəni odundan təmin edir bu. İkincisi mexaniki emaldır. Bu odunları belə deyək, emal edir və alır və yalnız müəyyən formalara salaraq, məsələn, kəsir belə deyək də pəncərə düzəldir, parket düzəldir, şaxta belə deyək də taxta şalban düzəldir. Nə bilim, müxtəlif belə deyək də evlər tikilir bundan. Yəni mexaniki şəkildə o əmbiyanı düzəldib emal edirlər. Bir də kimyəvi emal var. Bu isə artıq onun həmin o mexaniki emaldan fərqli olaraq onun tərkibinə kimyəvi maddələr qataraq yeni bir belə deyək də yeni bir vasitə, yeni bir element yaradırlar. Məsələn, spirt, sonra karton, konfiol, süni lif, hidroliz, boya, aydındır. Bax, bunlar aiddir kimyəvi emala aiddir. Mexaniki olduğu kimi o əmbiyanı yonursan, düzəldirsən, belə evlər düzəldirsən və yaxud da pəncərə, qapı düzəldirsən. Kimyəvi emalda isə bu necədir? Tərkibinə kimyəvi maddə qatıb yeni bir maddə düzəldirsən, yeni maddə yaradırsan və ondan istifadə edirsən. Meşə sənayesinin yerləşməsinin əsas prinsiplərinə baxaq. İndi burada meşə sənayesinin bu dediyimiz sənayələr sahələrinin görə hansı belə deyək də istiqamətə meyl edirlər. Fikir verin, suyeliz kağız sənayesi, kağız istehsalı, suyeliz istehsalında çoxlu su, kağız istehsalında çoxlu enerji tələb edir və bunun üçün də nə edirlər? Su və enerji mənbələrinə meyl edirlər. Deməli, suyeliz istehsalında çoxlu su, kağız istehsalında çoxlu elektrik enerjisi istehsalı tələb edirlər. Ağac istehsalında xammal, yəni ağac istehsal edirsənsə, ağac tədarükü yığırsansa, odun tədarükü yığırsansa, ancaq xammala da, yəni ağacın olduğu yerlərdə olmalısan. Meşə sənayesi əlverişli nəqliyyat mövqeyinə yaxın yerləşir. Meşə sənayesi əlverişli nəqliyyat yox. Mebel sənayesi, belə deyək, məhsulun daşınması çətin olduğu üçün daha çox
tələbat olan rayonlarda yerləşdirilir. Biz də fikir veririk ki, məsələn, mebel istehsal zavodları, mebel, belə deyək də, zavodları əsasən şəhər mərkəzlərinə yaxın, şəhər mərkəzlərində ki, yəni verilən məsələn satış olanda mebellərin çatdırılması daha rahat başa gəlsin. İndi meşə sahəsi var, oduncaq tədarükü var. Fikir verin. Meşə sahəsinə görə ən çox fikir versəz burada Avstraliya daha çox deməli sahəsi var. Yəni 30% nə desək 35%dir meşə sahəsi. Bundan deməli oduncaq tədarükü təqribən 41% istifadə edirlər. Yəni 158 milyard kubdur. Bunun 41%-ni də istifadə edirlər. Afrikada 22,2%dir. Deməli 56 milyard da oduncaqdır. Yəni 14,6%. Şimali Amerikada 14%dir. Cənubi Amerikada 24%dir. Avstraliyada 3,6%dir. Ümumiyyətlə ən çox oduncaq tədarük edənlər Avstraliyadır. Sonra Avrasiyadır və meşə sahəsi də ən çox olanlar elə qeyd etdiyimiz, daha doğrusu Avstraliya yox, üzr istəyirəm, Cənubi Amerikadır və Avrasiyadır. Belə meşə sahəsində çox olduğu Cənubi Amerika və Avrasiyadır. Meşə sahəsinə fikir verin. Daha çox iynəyarpaqlı meşələr əsasən şimal qütb ətrafı regionları əhatə edir. Fikir versəz bu ərazilərdir. Sonra qarışıq meşələr, onlar enliyarpaqlı meşələr və onun arasında yerləşir. Həm enliyarpaqlı, həm qarışıq meşələr fikir verin, əsasən mərkəz və ondan cənubda olan hissələri əhatə edir. Sonra subtropik meşələr var burada. Sonra ekvatorial meşələr də burdadır. Yadınızda saxlayın ki, şimal meşə qurşağı əsasən enliyarpaqlı, cənub meşə qurşağı isə enliyarpaqlıdır. Funksiyaları məsələn çay kənarlarında sahil bərkidici funksiyası var. Kür çay sahilində turqay meşələr məsələn buna misal göstərmək olar. Eroziyanın qarşısını alır, torpağı qoruyur. Şəhəri yaşıllaşdırır, parklar, bağlar salınır. Yol kənarlarını qoruyur meşələr. İstirahət və sanitar məqsədlərlə kurort ərazilərdə belə deyək də meşə sahələri salınır. Su qoruyucudur. Meşə belə deyək də əsasən su qoruyucu funksiyası da vardır. Sonra yüngül sənaye sahələri var. Yüngül sənaye sahələri bilavasitə yəni xalqın istehlak elədiyi malları əhatə edir. Yəni ən qədim sahələrdən biridir. Bunlardan elə ən belə deyək də nadiri nümunələrdən biri olan məsələn belə toxuculuqdur, tikişdir, elə dərzidir. Bunlar yəni hamısı gündəlik yerli xalqın istehlak elədiyi mallardır. İndi burada fikir versək, məsələn toxuculuğun tərkibinə daxildir pambıq belə deyək parça toxuculuğu, sonra kətan parça toxuculuğu, sonra yun parça, ipək, qeyri-toxuma məhsullar və xalçaçılıq. Tikiş məlumatlar istehsalı və təmiri. Demək ayaqqabı, xəz dəri, isə dəri xırdavat sənayesi, xəz dəri məhsulları, bir də ayaqqabı. İndi fikir verin burada. Deməli təbii şərəflə bağlı olaraq pambıq parça istehsal edən əsasən Çin, Hindistan, Pakistan, Misir, Meksika, Braziliya, Rusiya kimi ölkələrdir ki, burada pambıq istehsalı daha çoxdur. İpək belə deyək, parça istehsalı Çin, Yaponiya, Türkiyə, ABŞ, Hindistan, Mərkəzi Asiya və Hind-Çin ölkələri. Sonra yun parça istehsalı ABŞ, Fransa, Böyük Britaniya, İtaliya, Rusiya, kətan istehsalı, kətan parça inkişaf etmiş ölkələrdə cəmləşib. Ucuz xammal və işçi qüvvəsinin çoxluğu bu toxuculuq sənayesində inkişaf etməkdə olan ölkələrə meyl etməsinə səbəb olmuşdur. Son illər inkişaf etməkdə olan bir sıra ölkələrdə Çin, Hindistan, Braziliya zəngin xammal və ucuz işçi qüvvəsi məhsulun mayə dəyərinin aşağı düşməsinə səbəb olub. Bu səbəbdən də belə ölkələrdə sənaye sahələri sürətlə inkişaf edir. Bir də qida sənayesi var. Qida sənayesi nədir? Əhalinin ərzaqında təbii ki, qidası, ərzağı, bax bunlar daxildir. Bunlara məsələn bu qida sənayesinin kənd təsərrüfatı ilə birlikdə əlaqə qurur. Bu aqrar sənaye kompleksləri əmələ gətirir və qida sənayesinin sahələri çörək bişirmə, makaron, şirniyyat, un üyütmə, şərabçılıq, belə deyək, alkoqolsuz içkilər, ət məhsulları, sonra tütün məhsulları, süd, pendir, konserva sənayesidir ki, bura daxildir. Qida sənayesinin əsas xüsusiyyətlərindən biri də hər yerdə yerləşməsidir ki, belə deyək, son illər belə deyək, soyuducu texnologiyanın təkmilləşdirilməsi, müxtəlif belə deyək, vasitələrdə, gəmilərdə, avtomobillərdə, vaqonlarda buzxanaların olması artıq belə deyək də, bunların da hər yerdə bunların bu sənaye sahələrinin hər yerdə məhsulların daşınmasına böyük imkan yaratmışdır.